Tərtərin işğaldan azad edilən Talış kəndində 30 ildən sonra Qurban Bayramı qeyd edilib. Qida Təhlükəsizliyi Agentliyinin nəzarəti ilə kənddə bir iri buynuzlu heyvan qurban kəsilib. 5 dəfə olaraq bu il işğaldan azad edilmiş torpaqlarımızdan biri olan Tərtər rayonu Talış kənd ərazisində çadır tipli kəsim məntəqəsi quraşdırılıb və kəsim məntəqəsinə birbaşa laborator analizinə aparılması üçün mobil laboratoriya təhkim edilmişdir. Talış sakinləri Qurban Bayramının xalqımız üçün xeyirli uğurlu olmasını diləyiblər. 30 illik həsrətim sonra yetdi də. Bunun həsrətini çəkirdim ki, görəsən qismət olacaq gedən bir Qurban Bayramı, yəni bir Novruzu öz isti ocağımızın, ata-baba yurdumuzda keçir. Əlbəttə bu səhəti elə bilən bizdən xoşbəxt adam yoxdur. İlk dəfədir ki, 30 ildən sonra Qurban Bayramını keçirdirik, hamının Qurban Bayramını təbrik edirik. Qeyd eləyək ki, Qurban payı kənddə yaşayan 20 ailəyə paylanıb. Salam əleyküm. Bayram olsun. Sağ olun.